Rusiya Dağlıq Qarabağdakı müharibədə Ermənistana kömək etməyəcək. Prezident Putinin bununla bağlı fikri qətidir. Yeni Sabah.az xəbər verir ki, bunu Rusiyalı politoloq Sergey Markov deyib. Ekspert Ermənistan başnazirinin ciddi cəhdlə Rusiyanı təxribata çəkməyə çalışdığını bildirib. Ermənistan lideri Nikol Paşinyan sözün əsl mənasında Rusiyaya Dağlıq Qarabağdakı müharibədə ölkəsinə kömək çağırışları ilə hücum edir. Paşinyanın iki hədəfi var. Birincisi Rusiyanın hərbi yardımını artırmaqdır. İkincisi məğlub olduğu təqdirdə bu məğlubiyyətə görə Rusiyanı günahlandırmaq və Ermənistanın bu hərbi məğlubiyyətinə görə şəxsən özünü məsuliyyətdən uzaq tutmaq. Paşinyanın bu ikinci hədəfi Rusiya tərəfi üçün tamamilə aydındır. Hər kəs başa düşür ki, hərbi məğlubiyyətdən sonra Paşinyan Ermənistanı Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı və Avrasiya İqtisadi Birliyindən çıxarmaq üçün anti-Rusiya kampaniyası təşkil edəcək. Çünki bu üzvlüyün özünü doğrultmadığını söyləyirlər. Buna görə də Rusiyanın cavabı dəqiq və doğrudur. Rusiya və Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı Ermənistan ərazisinin qorunmasına zəmanət verir. Ancaq bütün KTMT üzvlərinin dəfələrlə Azərbaycan ərazisi kimi tanıdığı Dağlıq Qarabağdakı müharibədə Ermənistana Rusiyanın hərbi dəstəyi olmayacaq. Bu yaxınlarda Dağlıq Qarabağ məsələsinin müzakirə olunduğu Donbas könüllərinin qurultayı keçirildi. Orada Donbas könüllərinin Qarabağa getməyəcəyi açıq şəkildə bildirildi.